devam edirik. Bugün Azərbaycan Dövlət İnformasiya Agentliyi ilə Yaponiyanın JJ Press İnformasiya Agentliyi arasında əməkdaşlıq haqqında saziş imzalanıb. Azərtacın baş direktoru Aslan Aslanov və JJ Press Agentliyinin icraçı direktoru tərəfindən imzalanan sazişə əsasən tərəflər arasında əməkdaşlıq əlaqələrinin genişləndirilməsi, təcrübə mübadiləsi məqsədi ilə qarşılıqlı səfərlərin təşkili, eyni zamanda agentliklərin saytlarında baş verən hadisələr barədə informasiyaların mütəmadi yerləşdirilməsi nəzərdə tutulur. Saziş Azərbaycan haqqında həqiqətlərin Yaponiyanın bu agentliyi vasitəsilə dünyaya yayılmasına kömək edəcək.